mi hayat? İki devirde. Hamını salamlayıram. Bugünlər bizim verilişimiz biraz tam fərqli bir formatda olacaq. Çünki bizim çəkilişlərimiz olub səhər, günorta, axşam, ancaq gecənin yarısında çəkilişimiz demək olar ki, çox nadir hallarda olub. Bugünkü verilişimizin qonağı bizim fəxrimiz və boks üzrə Azərbaycanın ilk dünya çempionundan söhbət gedəcək Fərhad Acalovdan. Fərhad, çox sağ ol ki, bizim verilişimizə vaxt ayırmısan. Siz sağ olun. Çətin dövrdə sağ olun ki, siz də vaxt ayırmışsınız. Uşaqlar da gecə vaxtında olsa bizim çəkilişimizə aparırsınız. Sənlə bağlı çox maraqlı suallarım mənim hazırlanıb və bu veriliş çox maraqlı olacaq. Ona görə də verilişin bu anında zəhmət olmasa orada düymə var, like düyməsi, yəni like eləyin. Verilişin axırında veriliş xoşunuza gəlməsə, like-ı geri qaytara bilərsiniz. Veriliş həqiqətən çox super olacaq. Ona görə verilişimizə başdan axıra kimi baxın və həqiqətən Fərhad Acalovun keçdiyi o yolu, o əziyyəti, bu günləri Fərhad Acalov bizlə bölüşəcəyi çox maraqlı olacaq. Ona görə bizim verilişi başdan axıra kimi izləyin. Mütləq də bizim kanala abunə olun. Birinci sualım ondan ibarətdir ki, ümumiyyətlə, Fərhad Acalov kimdir? Mən 1982-ci ildə Bakı şəhərdə anadan olmuşam. Nəriman rayonunda 178 nömrəli orta məktəbi bitirmişəm. Məktəbdə oxuyarkən 1994-cü ildə boks idman növünə başlamışam. Amma boks idman növünə başlamışdan öncə çox bir idman növünə gitmişəm. Üzmüşəm, tenisə gitmişəm, güləşmişəm, futbola gitmişəm. Amma yekunda boks idman növündən xoşum gəlir və boks idman növünə qərarlaşdırmışam ki, bu idman növünü davam edəcəm. Bildiyiniz kimi, Fərhad boksa gəlməyi bir tarixi var. Hər bir idmançının tarixi olduğu kimi. Biz Fərhadla əmi oğluyuq. Ondan da qıraq həm dostuq. Uşaqlıqda Fərhad çox əzimkar, aktiv bir uşaq kimi böyüyüb. Mən o vaxtı özüm boksla məşğul idim. Və həmişə Fərhadla boks haqqında danışırdıq. Evdə izah deyirdim ona, çalışırdım boks idman növünü. Ona sevdirim, istədim. Baxmayaraq ona, o karatı idman növünü xoşlayırdı. İndiyə kimi yadımdadır. Amma günlərin bir günü, mən özüm Dinamo idman cəmiyyətində məşq eləmişəm. Günlərin bir günü orada yarış idi. O vaxtı tanınmış, indi hamı tanıyır, tanınmış idmançımız Əli İsmayılov döyüş keçirirdi, vuruşurdu. Fərhadı mən götürdüm. Biz getdik o həmənki yarışa, Dinamo idman cəmiyyətində. Çox xoşuna gəldi döyüşü və sözsüz ki, o yarışda Əli İsmayılov qalib gəldi və yarışdan sonra biz yaxınlaşdıq mənim müəllimin yanına, Stanislav Anatoliç Krılovun yanına və mən ona bildirdim ki, biz əmim oğlumdur, həm də biz dostuq. İstəyərdim o da idmana gəlsin və o öz razılığını verdi. Fərhad başladı məşğul olmaq boks idman növü ilə. 1995-ci ildə Dinamo Açıq Cəmiyyətin birinciliyi oldu orada. Fərhad özü orada qalib gəldi.
Yani atasının çok hoşuna geldi. Ondan sonra eve yakın olduğuna göre getirdi, onu yazdırdı. Keçmiş Eytiyat Əmək Qüvvələri. Şamil Əlimcanlımın yanına. İlk məşqçi kim oldu? İlk məşqin kim idi? İlk məşqim başlayarken Stas müəllim idi, Stanislav Krılov. Dinamada başladım. Sonra Nəriman rayonunda kaldığım için Təhsil Respublika İdman Mərkəzinə bir neçə ay sonra keçdim Təhsil Respublika İdman Mərkəzinə və bütün olan məndə uğurlarımı Təhsil Respublika İdman Mərkəzində nail oldum. Şəxsi məşqim də oldu Şamil Əlimzanov. Prişul k nam Trudavi Rezervi Təhsil İdman Mərkəzinə deməli 95-ci ildə rəhmətli Eldar müəllim atası gətirmişdi onu. С этого дня начался, значит, его взлет на этот, как его, Олимп. В 96 году он стал победителем первенства республики. Уже поехал, значит, в составе сборной команды на первенство Европы среди юношей, где занял второе место в Македонии. Значит, чем отличался Фархад? Был очень техничным, трудолюбивым. Все он выполнял осознанно. Осознанно поставил себе цель, и в этом я ему помогал. В 98 году он, значит, второй раз поехал на Европу и также занял второе место. После этого у нас уже переход был в молодежную группу. Значит, боксировал он 57 килограмм. В период подготовки вес значительно поднялся у него. Я ему посоветовал, я говорю: «Фархад, лучше давай будем боксировать в этом весе, в 60 килограмм. Так ты себя замучаешь, и тяжело будет тебе пройти турнир». Он послушался, и вот мы оказались в 2000 году в Венгрии на чемпионате мира. Попал, жребий был очень, очень тяжелый жребий. Там, значит, первый бой, провел он 5 боев, провел их блистательно. Среди соперников были и болгарин был, и кубинец был, и россиянин был. А в финале, значит, он выиграл чехословацкого боксера и занял первое место. Конечно, радости не было предела. Fərxad Acalov Əsəd Acalovun qardaşı oğlu idi. Əsəd Acalov isə mənim ilk müəllimlərimdən biri olub. Özü də çox gözəl boksçu idi. Onun boks texnikası, taktikası o zaman hələ gözə çarpırdı. Çünki o vaxt hələ o qədər texnika fikir vermirdi, ancaq boksçular arasında seçilirdi öz texnikası ilə, taktikası ilə. Hamı istəyirdi ona oxşasın, onun döyüş taktikasını qəbul eləsinlər. Həmin bu bugünkü məkan, hansı ki illər bundan qabaq, sən burada çıxış eləyirdin və idmançı kimi fəaliyyət göstərirdin. Və o nadir hallardan olan bir məsəldir ki, həmin bu məkanın hal-hazırda direktor kim fəaliyyət göstərirsə, müdür kim fəaliyyət göstərirsə, bu isə sırf bu təhsil idman mərkəzindən gedir. Yəni köhnə Trudavi Rezervi deyilən bir yerdən, məkandan buranı bütün respublika tanıyır, bütün Azərbaycan tanıyır. Ondan başqa da Azərbaycanın kənar yerləri, çünki buranı təmsil edən o qədər idmançı olub ki, içində sən olaraq. Və bu idmançıların içində mən 100% bilirəm ki, bu sənin üçün həm məsuliyyətli bir işdir. Gör hardan adam gəlib boksa baxıb, boksdan sonra gəlib peşəkar idmana yazılıb, heç bilməyib ki, nə vaxtsa bunun qisməti arası gəlib çıxacaq ümumiyyətlə bu məkana. Bu günləri də uşaqlıqda başladığım bir məkan idi. Bilməzdim ki, ömrümdə ki, mən neçə illər sonra həm yüksək nailiyyət verəcəm ölkəmiz üçün, həm də neçə il sonra bu məkanın rəhbəri olmağıma heç inanmazdım, heç bilməzdim. Qismət, Allahın işi, bir də o tərin, əziyyətin,
burada tökdüyün hər damla və burada kisələrlə o qədər işləmişsən ki, burada hər kisəyə bəlkə də sən neçə illərin kisələridir, neçə minə yaxın o zərbə vurmuşsan. O Michael Jordanın bir məsələ var. Mən deyir, o Michael Jordan olmağım üçün mən neçə minə yaxın onların o halqasına o topu yəni atmışam ki, məşq eləmişəm. Burada da sənin Michael Jordan kimi neçə min zərbə, mən kisəyə vurmuşam ki, kisələrə vurmuşsan ki, yəni bu mümkündür. Çünki sənin qədər minlərlə idmançı var hansı ki, sən məşq elədiyin anda onlar da məşq eləyirlər. Bilirsiniz ki, Fərhad gənclər arasında dünya birinciliyinin qalibi, bir çox möhtəbər yarışların qalibi və iştirakçısı olmaqla bərabər və gənclər arasında dünya birinciliyinin ən texnikalı boksçusunun təhsil edilmiş mükafatını da əldə edib. Bu, Azərbaycan boks məktəbinin dünyada hansı səviyyədə olmağının bir daha göstəricidir. Onun bütün idman uğurları demək olar ki, çox yüksək səviyyədə olub. Hal-hazırda da o idman işləri ilə bağlı öz fəaliyyətini davam etdirir. Təhsil idman mərkəzində mühüm vəzifələrdən biri tutur. Mən ona qazandığı uğurlara görə doğrudan da çox sevinirəm. Çox idmançılardan məşq eləmişik, amma nəticə baxımından gələndə mənim qismət olub. Elə idmançılarımız var idi ki, hardasa məndən talantlı idmançılar da var idi yığma komandamızda. Siz bilirsiniz ki, idmançı hər an pik formada ola bilmir də. O idmançı ildə bir dəfə, maksimum iki dəfə o da baxır o arada fərqə, vaxt fərqinə, formaya düşə bilir. Amma ən pik formada ildə bir dəfə düşə bilir. Mənim də o həmin dünya birinciliyi zamanı vaxtında elə hazırlıq keçmişdik şəxsi məşqimlə, Şamil müəllimlə, Əlimizə anlamla. Mən həmin dünya çempionatında tam pik formada yaxınlaşmışam və orada ən yüksək zirvəyə qalxmışam. 13-cü il idi? 2000-ci ildir. 2000-ci il. O yarışda keçirilib Macaristan, Budapeşt şəhərində. Orada dünya çempionu olmasına baxmayaraq, hətta orada dünya çempionu, orada 12-2 dərəcəsi idi. 12-2 dərəcəsində 5 dünya çempionu. Dünya çempionu qutandan sonra, artıq qızla alandan sonra mənə dedilər ki, bəs müəllim gəldi, bəs sən 5-liydəsən. Dedim, nə 5-liydəyəm? Dedi ki, 5 dünya çempionundan dünya çempionatının ən yüksək texnikalı boksunu seçəcəklər. Mən artıq heç onda... Yəni 5-liyə düşmüsən? Artıq 5-liyədə idi. Mən artıq dünya çempionundan sonra heç onu da o qədər düşünməzdim. Sonra artıq zaldan çıxmaq istəyən vaxt gördüm, müəllim sevinə-sevinə qaçır üstümə ki, və səni dünya çempionunun ən yüksək texnikalı boksçu adına layiq görüblər. Onların bizim o 5 nəfərin içində Almanya boksçusu var idi, Rusiya boksçusu var idi, Kazakstan boksçusu var idi. Mən idim, bir də Ukrayna boksçusuydum. Bu 5 nəfərin içində bu həmin çempionlardan biri də bugünkü gündə peşəkar boksda dünya çempionu Gennadi Golovkin. Onu Gitanov tərəfində də artıq idmanı davam elətdirib. İndi peşəkar boksçudur və dünyanın tanınan və yüksək qonorar alan neçə boksçuların arasındadır. Kazakstanı təmsil edir. Yəni girib maraqlana bilərsiniz. Yəni ki, həqiqətən çox peşəkar, çox yəni həmin o ilk addımları da, ilk nəticələri də biz bir yerdə deyərdim ki, bir vermişik, bir dünya birinciliyində, 2000-ci ildə. Yəni, ən maraqlı məqam məndə həyatımda o məqam idi. Yəni, dünya çempionatının qızıl alandan sonra həm də həmin dünya çempionat ən yüksək texnikalı boksun adına layiq görülmüşəm. Fərhad, bugünkü gündə mənə gəlir, öz həyatda nəticələrinə bizi sevindirir və ən əsas da onun xəsiyyətində odur ki, Fərhad heç vaxt dəyişilmir. O 95-ci ildə məni ilk dəfə Azərbaycan çempion olanda ringdən düşərkən təbrik eləyən Fərhad hər dəfə də məni görəndə elə həmən Fərhaddır. Mən də onu dünya çempion olanda təbrik elədiyim Fərhad elə yenə də həmən Fərhaddır. Həmən bizi üçün yenə də balaca qardaşımızdır. Yəni, bu da bizi hər zaman sevindirir. Hər zaman telefondadır, hər zaman zəngləşirik, görüşürük. Fərhaddan bizim tək komanda yoldaşımız yox, yenə deyirəm, biz həm də dostluğumuz olub hər zaman uşaqlıqdan. Hətta Fərhad məktəbdə şuluq salanda mən onun əvəzinə böyük qardaşı kimi valideynlər iclasına da gelmişəm bir dəfə. Əsasən də idmanda olan fəaliyyətindən, nəticələrindən və demək olar ki, onun vaxtında ən böyük nəticələr boksda oldu. Fərhad Acolov mən
çoxdandan tanıyıram, xeyir, neçə illər tələbəçilik vaxtından tanıyıram. Biri var ki, idmançı, bir yerlərdən tanıyıram. Biri var ki, insan yaxşı idmançı ola bilər. Başqa şeydir. Biri var yaxşı idmançı və gözəl insan. Bu artıq tamam fərqli bir şey. Fərhad Acılov həm nəticəli, ilk dəfə dünya çempionatı medalını müstəqilli vaxtımıza boksdan gətirib, tanınmış boksörümüzdür. Bu günlərdəki rəhbər vəzifədə çalışır, artıq gənclərimizi özü cəlb edir və Hulyus öz insaniyyəti ilə, öz gözəl xüsusiyyətləri ilə, çox sadəliyi ilə, böyük ilə, böyük, kiçik ilə, kiçik hərəkətləri ilə daha rəngarəng, daha gözəllərdir. Əgər verilişlərimiz sizə motivasiya verirsə və gənclərimiz üçün faydalı olmasını düşünürsünüzsə, kanalımıza abunə olun, verilişləri bəyənin və çalışdığınız qədər çox yerdə paylaşın. Yalnız bu halda videolarımız trendə düşə bilər və hər bir yerdə daha çox insana fayda verə bilərik. Haqsızlıqlarla bağlı istəyirəm danışaq. Yəni bu planlı şəkildə olan bir məsələdirsə, bu mümkün deyil ki, həyatında hər şey, məsələn, planlaşdırmışsan, çətin günlər olub, gülən günlərin olub və bu yəni zədəli vaxtlarım olub. İdmanda çox yerlərdə, o tək idmanda yox, hər sahədə haqsızlıqlar olur. İnsan da onu görür, sınır, dayanır, həvəsdən düşür. Və fikirli sən deyərkən, o insanlar var ki, hansı ki, alacaq sənə baxırlar, ən azından sənə baxıb ilhamlansınlar ki, yəni dayanma olmaz, tükənmək olmaz. Olub, həyatda haqsızlıqlarla insan üzləşir. Mən ömrümü idmana həsr elədiyim üçün boks idman növünə çox məqamlar boksda keçib və ən böyük haqsızlıq olub ki, mən 2000-ci ildən İlk dünya çempion olarkən, gənc olaqla həm kişilər arasında Azərbaycan çempion olmuşam. 3 ay sonra gənclər arasında, öz yaşıdlarım arasında Azərbaycan çempion olmuşam və hazırlıq prosesi 2004-cü olimpiya oyunlarına düzdür, nəticə vermədim. Mən özümdə də haradasa müəyyən məqamlarda düzgün yanaşmağa yox, mən elə bir sürü necə, dünya çempionu olduqdan sonra mən rahat dincələ bilmədim. Bu həmin bəyə qeyd elədiyim Gennadi Golovkin, o dünya birinciliyindən sonra bir il görsənmədi heç bir yarışda. Ancaq ilin sonunda bir-iki dənə turnirlərdə görsəndi. Amma mən ona baxmayaraq ki, təzə dünya çempion olmuşam. Yəni, bunlar hamısı Naqruskada kimi gənc uşaq. Mən ondan sonra yenə də Azərbaycan çempion oldum 2001-ci ildə də. Və ondan sonra, mən cəmisi dünya birincilə sonra cəmisi 2 ay dincəlmişəm. Heç 2 ay yox, 1 ay dincəlmişəm. Bir ay istirahatdan sonra təlim məşqçi planışda yenə yığma komandanın tərkibində və mənim deyərdim ki, bədənim tam hələ bərkməmişdi. Məndə spat getdi. Və məşqçilər də onu məsəl üçün görməli idilər. Artıq mən yığma komanda kişilər, mənim şəxsi məşqim burada məşqlərimi tənzimləyirdi. Amma yığma komanda məşqlərini artıq haradasa az eləyəndə deyilər, hə, bu yaxşı məşq eləmir, yəni inəmir, amma birinci olun növbə olmasına baxmayaraq. Və bu həmin dünya birincilində, İrlandiyada keçilən dünya birincilində mən məğlub oldum. Və orada da o vaxtı Türkiyə Federasiyasının prezidenti vardı, Canel Doğanıydı. Həm də dünya boks federasiyasında səhv eləmirəsə vice-prezident vəzifəsində çalışırdı. O bizim vice-prezidentdə bir söz dedi ki, sizdə Acalov var, dünya çempionu. Siz niyə bunu, bu 6 ay bundan qabaq keçirdiyi döyüşlər hara, hini köçürdüyü döyüşlər? Əgər siz edə bilmirsinizsə, yəni o Türkiyə götürək onu ki, Türkiyə adından çıxış eləsin, yəni yüksək nailiyyətlər əldə edə bilər. Təbii ki, mən o vaxtlar özümü də perspektiv kimi hiss edirdim. Amma ən əsas haqsızlığa gələndə 2004-cü il yay olimpiya oyunları zamanı oldu. Baş məşqçinin verdiyi qərarı, mənə çəkimdə olun bir idmançı ilə bir az deyərdim ki, oyun oynadılar, haqsızlıq elədilər, yəni olimpiya təsnifat yarışına aparmadılar. Ölkəmizdə Respublika çempionatı keçirilirdi. Mən də arenada azarkeşlərlə birgə Fərhadın döyüşünü izləyirdim. Həmin döyüşdə Fərhad uduzdu və onun ringi tərk etdikdə daxili sıxıntı keçirdiyini hiss etdim. Yəni, bu görsənirdi. Çalışdıq Fərhada yaxınlaşaq, amma insanların sayı çox olduğu üçün ringin ətrafında çoxlu adam toplaşmışdı. Buna nail ola bilmədik. Fikirləşdik ki, biraz zaman keçsin, Fərhad game otağını tərk etdikdən sonra ona yaxınlaşarıq, söhbətləşərik. Amma bu da alınmadı və eyni zamanda telefonuna zənglər çatmırdı, Fərhad telefonu söndürmüşdü.
Tanışlarla hamımız dağılışdıq, idman məkanını tərk etdik. Amma içimdə belə bir hissiyat qalmışdı ki, mən mütləq bugün Fərhadla görüşüb, belə desək, dərdinə bir şərik çıxmaq istədim. Bir neçə saatdan sonra, artıq axşam vaxtları idi, saat 10 idi, 11 idi, mən Fərhadla təmas qura bildim. Biz Fərhadla ikilikdə görüşdük və müxtəlif mövzularda söhbətlərimiz oldu, xeyirlə belə demək olarsa dərdləşdik. Həyatımızda olan müəyyən təcrübələri bölüşdük, müəyyən hadisələri bölüşdük və sonunda mən özüm də açığı hiss etdim ki, Fərhad müəyyən qədər rahatlandı, yəni o sıxıntıdan belə deyək ki, çıxmağa nail oldu. Mən bilirəm ki, yarışlarda sənin çoxlu güclü rəqiblərin olub. Onların arasında bilirəm, 1-2 nəfər var ki, hansı ki, onunla rəqabətin çox güclü olub, yəni rəqabət aparmışsan və sonradan da o rəqabət istəməz bəzi idmançılarda əksəriyyətində dostluğa çevrilir. İstəyərdim o barədə danışasan ki, kim olub bu insan, hansı ki vuruşmuşsan. Mənim rəqibim olub, Emin Məhrəmovdur, o da yeniyetmələr arasında Bakıda keçirilən dünya birincinin qalibi olub və 2005-ci ildə Kitayın Myanyan şəhərində keçirilən dünya çempionatında mükafatçı olub. Və həm də mən dünya çempionu olan vaxtı biz bir komanda başqa çəkidə həmin dünya birinciliyində iştirak edib. Sonra artıq çəkilərimiz qalxıb bir çəkidə döyüşmüşük. Səhv edəməsə 4 ya 5 dəfə biz döyüşmüşük. Çox vaxtı mən qalib gəlmişəm, o uduzub mənə, amma elə məqamlar olub və çox elə məqamlar olub ki, o uduğu rəqiblər o elə bir döyüşü mənə alınmırdı. Döyüşümüz çox güclü döyüş keçirdi. Bizim döyüşlərimizə deyərdim ki, zalda gəlirdilər, əl oyunlarına keçirilirdi bizim yarışlarımız çox vaxtdır. Prinsipə bizim öz prestijkarlarımız var, şəhərdə yaşayan insanlar. Bilirlər ki, Azərbaycan çempionu keçirilir boksdan, yaşlı adamlar gəlirdilər ki, acalı vuruşacaq. Mənim məsələcə öz kütləm var idi ki, gəlib mənə azərkeşli eləyirdi. Döyüşümüz yaxşı gedirdi, söhbət ondan gedir ki, elə döyüşlər var idi ki, qıraq yarışlarda mən onları uduzurdum. Amma Məhərrəmov onları uduzurdu. Mən onu demək istəyirdim ki, onlarla səndə alınmırdı, ancaq onda olan alınmırdı. Onda alınırdı, bəli. Və bizim döyüşlərimizə demək olar ki, zalda yer olmurdu oturmağa. Ajotaj yaranırdı. Azərbaycan çempionatından söhbət gedir hələ də. Və bizim bir-birimizə rəqib olmağımızı bir-birimizə təkan verdi. Messi, Ronaldo kimi. Həm idmanda, həm həyatda. Təbii ki, mən öz çəkimdə hiss eləsəydim ki, məndən güclüsü yoxdur, mən bəlkə də elə məşq eləməzdim, mən bəlkə də halası boşalardım. O da həmçin. Təbii ki, biz döyüşdüyümüz vaxtda münasibətlərimiz soyuq idi. Amma idman qutarandan sonra idman əlbəttə ki, müvəqqət idi. Çəkib bərkimiz. Artıq mən Təhsil Respublika İdman Mərkəzinin məktəbi, burada məktəbdə, məktəbi bitirəndən sonra Rabitə İdman Klubuna döyüşmüşəm. Rabitə İdman Klubunda idman kariyerimi bitirəndən sonra artıq Rabitə İdman Klubunun icraçı direktoru təyin olmuşam. Həmin rəqibimdə Emin Məhrəmov idmançı kimi fəaliyyət göstərdi. Təbii ki, orca idmanın axır illəri idi də. Həm də yaşımız artıq orca gəlib. Birgə başladınız çalışma. Birgə yox, Məhrəmov hələ döyüşürdü. Yox, onu demirəm. Yəni döyüşçü kimi idi. Bəli, mən artıq rəhbər kimi idim. Bu döyüşçü kimi idi. Bəli, yəni artıq orca rəhbər işçi kimi yenə də mən görüşdüyü də onunla da danışdı, demək idi. Otaqda dirəm, vuruşmurdu. Yox, biz onunla görüşdüyü, dedi, idman qutardı, onlar hamısını qaldı arxada. Bugünkü gün rəhbər yox, bir dost kimi, qardaş kimi. Yenə də fəaliyyətimi davam elətdiririk. Mən öz fəaliyyətimi sənlə idmanda uğurla. Nə lazımdır, mən tərəfdən hər zaman dəstək olmuşam. Fərhad Acalov haqqında mən çox şeylər deyə bilərəm. Biz Fərhadla həm rəqib olmuşuq, həm idmandan sonra qardaş olmuşuq, dost olmuşuq. Fərhad Acalovla biz döyüşlərimiz çox olub, bir neçə dəfə vuruşmuşuq. Fərhadda mən o şeyləri görmədim, yəni hiss elətdirmədi ki, yəni bizim rəqib olmağımızı hiss elətdirmədi. Bəlkə də Fərhad olmasaydı, bugünkü gün biz nəticələr verməzdik, nə Fərhad, nə mən. Ona görə ki, biz bir-birimizə qarşı elə hazırlaşırdıq ki, yarış qabağı, zborlar olsun, məşq toplanışları olsun, çox ciddi hazırlaşırdıq. Macaristanda dünya çempion olan vaxtı, Dünya çempionatı finalında, dünya birinciliyində, gənclər arasında dünya birinciliyidir. Final mərhələsində mənim döyüşüm Slovak boksçu ilə idi. Ona qədər keçdiyim, utduğum döyüşçülərdən
Ən zəifi deyəlim ki, final döyüşdəki boxçu idi, Slava Boş. Yəni püşk atmada püşküm elə gətirmişdi ki, ən güclü boks ölkələrin nümayəndələri mənə tərəfə düşmüşdülər. 4-də 1 finalda Kuba boksuna qalib gəldim. Yəni Kubalılar da boksda dünya birinciliyində Kuba boksu medalsız qoydum. Yəni o da bizim Azərbaycan boksunda ilk dəfə idi artıq. Çünki Kubalılar çox güclü oldular boksda. Bəli, o həmin Kuba boksu, yəni elə püşkümüz elə gətirmiş. Qazaxıstan boksçusu, Özbəkistan boksçusu, Rumıniya boksçusu, Bolqar boksçusu. Ən güclülər. Ən güclülər. Yəni finalda Rusiya boksçusun qalib gəldim. Əslən Dağıstandandır. Həbib Allah verdiyə sonra o həmin boksçu peşəkarlar arasında dünya çempionu oldu. Final onları keçəndən sonra final döyüşümdə Slovak boksçu rahat gəlib çıxmışdı final mərhələsində. Ona baxmayaraq mən final döyüşündən qabaq o qədər həyəcan keçirdim ki, birdən belə olmaz, belə olar. Ən güclər olmuşam, birdən döyüşüm alınmaz məmnunlar. Hətta o anda da mən axşam vaxtı Macaristanda axşam da çayın qırağına biraz gəzdim, psixoloji hava aldım. Həmişə axşam ümumiyyətlə çalışardım, yatmamışdan qabaq gəzintimi eləyim. Fərhadın dünya çempionu olan vaxt mən orada yox idim. Bu da peşdə, hə. Biz amma gündə zəngləşirdik. Fərhad orada çox böyük uğuru qazandı ya. Çünki Kubalın da orada oldu. Kuba boksunu o vaxt xaricdə oturmaq bu əsr qələbə idi. Diplom verdilər ki, qardaş, bu kişi bu da peşdə Kubalını udub dünya çempionu olub. Bu çox gözəl nəticədir. Sən o uğurlar sənə həmişə davam olsun, təkcə boksda olmasın, həyatda. Uğurlar qazanasan, həmişə dünya çempionu kimi olasan. İlk maşınımı mənə bizim Cənab prezident mənə hədiyyə eləyib. Dünya çempionu olandan sonra həmin nömrələr, üstündə olan nömrələr indiyənə kimi elə bir hansı maşını dəyişdirəcəmsə də belə nömrələri keçirəm o maşının üstündən. 090 nömrələr də bu maşının üstündədir. Ondan sonra əlbəttə ki, o məşq eləyən zamanda rahatçılıq oldu. 2000-ci ildə cənab prezident həmişə olduğu kimi, yəni ki, hansı ki əziyyət çəkən idmançılara böyük bir qayğısını həmişə göstərib və 2000-ci ildə 99-un vaxtı idi da, yəni 99-un təzə Eurosheet-lə çıxan 99. O momentlər idi. 07-nin vaxtları, 99-un vaxtları. Bəli, bəli. Düzdür, açığı bugünkü gündə əsas gücümüzü vermişik. Bugünkü gün artıq peşəkar idmanı buraxandan sonra idman fəaliyyətimiz davam etdiririk. Gənclərin inkişafına, bizim yeniliklərimizin inkişafına. Yəni daha vacib olan prioritetlər var, daha vacib olan fikirlər var. Artıq 2008-ci ildə Olimpiya ərəfəsində valideynimi itirdim. Mənə hər zaman stimul verir. Bəlkə valideynim də müəyyən bu haqsızları gördü. Axırıncı Avropa çempionatını döyüşdüm. İngiltərədə. Ondan sonra artıq idmanı dayandırmağa qərar verdim. İlk Olimpiya mənə haqsızlıq eləyəndən sonra mən Ukraynada beynəlxalq yarışa getdim, beynəlxalq turnirə. Kliçko qardaşlarının beynəlxalq turnirə. Orada Qətər yığması gəlmişdi və Qətər yığmasının baş məşqçisi və onların federasiyanın prezidenti mənim döyüşüm həm müsəlman ölkəsi olduğumuz üçün həm də bizim ölkələr arasında münasibət, razılıqlar var idi inkişafla bağlı. Mənə təklif gəldi ki, orada Qətərin adına döyüşməyə. Mən o təklifi qəbul elədim. Düzdür, gənc idim. Fikrim burada mənədim, haqsızlıq eləsə, əgər mən dünya çempionu kimi burada, ilk dünya çempionu məni burada qiymətləndirmirlərsə, haqqımı yiyirlər. Təbii ki, bu məsələləri rəhbərlik səviyyəsində çıxmırdı. Fərhad Acalov bizim tanınmış idmançılardandır. Həqiqətən də biz ki, boks idman dövründə böyük qələbələr göstərmək çətindir, ağır idman növlərindəndir. Amma Fərhad Acalov boks aləmində öz dəst xətti ilə seçilən idmançılardan olubdur. Ən böyük uğuru dünya birinciliyinin qalibi olmuşdur. 2000-ci ildə mənim yadımda ki, biz hətta ona baxıb stimul götürdük və qabağımıza biz də bir həm yaşıd idmançılar olaraq qabağımıza məqsəd qoymuşduq ki, biz də gedək bu çempionluğu qazanaq. Bu günlərdə bir rəhbər kimi mən inanıram ki, Fərhad bütün bu məşqçiyə aid olan prioritet məsələləri hamısını gündəmə qoyur, göz qabağına qoyur. Ona görə də Azərbaycan gəncliyinə, Azərbaycan yeniyetmə idmançılarına nümunə göstəriləsi bizim idmançılarımızdandır. Mən ona görə Fərhada tutduğu bu çətin sahədə, bu çətin yolda uğurlar arzulayıram. Gül paralarına can sağlığı arzulayıram və həmişə sağlam, ilk növbədə sağlam olmağı
və həmişə də necə ki indi və gələcəkdə də sağlam öz sahəsi üzrə sağlam qərarlar, sağlam istiqamətlər seçməyi arzulayıram. InlineAz ölkəmizdə satılan istənilən marka və model su filtrlərinin orijinallarının satışı və servis üzrə ixtisaslaşan ilk peşəkar su filtri saytıdır. Sadəcə 3w.inline.az saytına daxil olmağınız kifayətdir. Daha sonra istədiyiniz su təmizləmə sistemini seçib arayışsız, hissə isə ödəniş şərti ilə əldə edə bilərsiniz. Avadanlıq ən qısa zamanda 10 illik təcrübəyə malik peşəkar Sintra Servis tərəfindən pulsuz quraşdırılacaq. İnlinela filtrinizi onlayn sifariş edin. Atamla günlərin bir günü gördük ki, işlər zəng edir ki, gedim məşqə. Mən axşam gəldi ki, soruşurdu ki, gedim məşqə. Anam dedi ki, bəli. Sumbasını qurdum, getdim məşqə. Gördü ki, mənim həvəsim var, xarakteri var, xəsiyyəti var. Mən 30 idim, məni söhbət elədi. Dedim, bizim bir yarışımız olacaq. Şərt kəsi. ASV Dinamo. Şərt kəsdi. Atam da idman sahəsindən tanınmış bir insandı. Mən rəhmətli əmim, əmimin elə bil yolunu davam elətdirirdim. O da Sovet dövründə vuruşub, boksla məşğul olub. Şərt kəsdi ki, bu yarışda mən çıxış edəcəm. Bu yarışda mən udursam, mən də bu idman nəminə gelməyəcəm. Qismətdən elə oldu ki, mən bu yarışda qalib oldum. Bu gördü ki, qalib oldum, həm də idman ictimaiyyəti də onu tanıyırdı. Özü mənə təbrik elədi. Hətta uşaqlıq kasetlərim də var. Özü təbrik elədi və o gündən sonra dəstək oldu. Başladı mənə dəstək olmaq. Mən fərqli olaraq komanda yoldaşlarımla həmişə mənim, məsəl üçün, mən şəhərdə böyümüşəm. Atam həmişə imkan daxilində mənə dəstək olub, yəni onun əlcəyi idi, maskası idi. Yəni şükür Allaha ki, ehtiyac baxımından... Ehtiyac baxımından mən boksa gəlməmişəm. Allah Fərhadın atasını rəhmət eləsin, Eldar əminin. Biz o kişidən, bugün mənim idmanda, yəni idmanın dərinliyini öyrənməyimdə, bu elmi öyrənməyimdə və Eldar əminin yazdığı kitabları mütailə eləməkdə Eldar əminin böyük rol olub və bizi dostluğumuzu birləşməsində Eldar əmi həmişə bizə, biz onda 14-15 yaşı uşağa yəni düz yol göstərəndə həmən uşaq o düz yolla gedir. Eldar əminin bizim dostluğumuzda, dostluq həyatımızda bir çox məsələlərdə ondan məsləhət almağımızda Allah ona rəhmət eləsin, böyük rolu olmuşdur. Bu gündə elə bir bağlar var ki, o heç zaman qırılmayacaq. Çünki elə bir dostluqdur ki, biz təmənnasız dostluq eləmişik. Atanın rolu həm sənin şəxsi inkişafında, həm ümumiyyətlə, həm özünün formalaşmağında, bir də o çox adamlar üçün də indi bugünkü gün kitablar da yazıb, yəni özünün də işləri, böyük işləri olub. Çox istəyərdim bir balaca o barədə danışaq. Kitablara gəldikcə, mən xatırladıram ki, dünya birinciliyin qalibindən öncə iki qat Avropa ikincisi olmuşam. O vaxtlar bizə təhsil sülük edilmə mərkəzindən yardımlar edirlər, maaşlar ayırlar, Olimpiya Komitəsindən maaş alırdım. Axşam gəlirdim, yarışdan gəlirdim, biraz gec gəlirdim evə. Gördüm, atam oturub yazır nəsə. Dedim, atam nə yazır? Dedim, kitab yazıram. Dedim, nədən? Dedi, idman tarixindən, hansı illərdən, sonra, sarə və ilaxı. Düşünərdim ki, sənə burada marağım var, yəni sən kitab yazırsan. Dedim, mən burada marağım yoxdur. Amma marağım odur ki, qoy bizim gənclərimiz, mən bunu bilirəm. Faydalansın, paylaşın bunlarla. Mən də uşaq olduğum üçün, gənc olduğum üçün əmək qalırdım. Deyirdim ki, marağın yoxsa özünə əziyyət verirsən. Amma illər ötdükcə... O vaxtı başa düşmürdüm. O vaxtı dərk eləmirdim onu. Kitabı yazır. Amma bugünkü gün dərk edirəm ki, onun rəhmət qapıları bağlanmayıb. Onun kitabları ilə çox gənclər faydalanır. Bədən tərbiyyə idman tarixi ilə. İdman Akademiyasında da o kitablar var. Gənclərimiz faydalanır. Bugünkü gün əlbəttə ki, mən onları artıq yaş keçdikcə onları dərk edirəm ki, vaxtında düz eləyib, iz qoyub gedib. Fərhad 31 mart soyqırımının qisasını alan və minlərcə erməni terrorçularını məhv etmiş Borçalı bəylərbəyi olan İsrafil bəy Acalovun və eyni zamanda Osmanlı çöktükdən sonra Türk dünyasında ilk dövlət qurmuş bir şəxsiyyətin, Cənub-Qərbi Qafqaz Türk Cumhuriyyətinin dövlət başçısı Emin bəy Acalovun törəməsidir. General Vəli bəy Acalovu, General Səfərəli bəy Acalovu. Yəni, bu cür nəslin davamçısı olan bir insan təbii ki, bu günləri vətəninə, millətinə, bayrağına
dövlətinə bağlı bir insan olmalıdır. Çünki bu günləri Fərhad Acalov nəinki idman ictimaiyyətinin, ümumilikdə Azərbaycan ictimaiyyətinin çox sevilən, seçilən və hörmət sahibi olan bir vətəndaşıdır. Fərhad barədə bir nüansı qeyd etmək istəyirəm. Bu günləri təəssüflər olsun ki, Azərbaycan idmanında deyərdim bir çox idmançılar müəyyən belə deyək, uğurlar əldə etdikdən sonra, populyarlıq qazandıqdan sonra biraz belə deyək, yerişini dəyişirlər. Düşünərdim ki, Fərhadın ən sevilən tərəfi budur ki, baxmayaraq ki, Fərhad Acalov, yəni adını Azərbaycan idmanına qızıl hərflərlə yazmış bir insandır. Azərbaycan boks tarixində ilk dünya çempionudur və dəfələrlə beynəlxalq turnirlərin qalibidir. Prezident tərəfindən belə deyək, dəfələrlə mükafat almış bir insandır. Biz ilk Avropa birinciliyinə yola düşəndə o vaxtlar çətin dövrlər idi. Biz 4 sutka avtobusla yol gedmiş. Biz ilə Tofiq müəllim babanla yol çıxmışdı. Ağacan müəllim bizi burada gələndə qarşılamış. 4 sutka yol getməyinə baxmayaraq bizim o qədər həvəsimiz var idi. Yəni biz düşünmürdük ki, ay biz gedəcəyik, yarış olacaq, bizə nəsə verəcəklər. Biz fikirləşirdik ki, gedək, biz yarışda qalib gələk qayıdaq, bayrağımız qaldıraq qayıdaq. Yəni o fikirlə biz yanaşırdıq. Yeniyetmə vaxtında artıq maddiyə düşünmək yox idi. Kişilər arasında keçəndən sonra əlbəttə ki, dövlət tərəfindən hər bir şərait yaradılır. Amma o zamanlar o bizdə yox idi. Ona baxmayaraq ki, biz 4 sutka avtobusla yol gedə-gedə 4 finalçı oldu bizim Avropa birincilikdə. Bu günlərdə indiki idmançılarımız harasa samolyotla 4 saat gedəndə deyirlər ki, biz çox getmişik. Biz çox yorulduq. Var, hamısı yox, bəziləri var. Bəziləri var ki, hansı ki, ya da hansı bir yer tuturlar, ikinci dəfə orada bir balaca başqa proses əmələ gəlir. Onlarda ona görə də yəni onunla bağlı fikrin necədir? O vaxtki idmançılarla indiki idmançılar arasında fərq yəni budur da yəni. O peşəkarlıq deməzdim. Yəni peşəkar idmançı belə düşünməməlidir. Amma o vaxtki o vaxtla bugünkü durum hamısına yox, çox faizi artıq nəinki gənclərimiz. Valideynlər də artıq başqa mühürlə yanaşırlar idmana və uşaqlarına. Uşaq yeniyetmə 13 yaşı varsa, 14 yaşı varsa, bunu siz dəstək olursunuz, yetişdiririz, biz də bizim dəstəyimizlə, köməkimizlə qoy Azərbaycan bayrağını qaldırsın. Bunlar 13 yaşlı, 14 yaşlı uşağa hər zaman gəlib nəsə tələb edirlər ki, buna pul veriləcək, buna maaş veriləcək. Yəni o düşünməklə yanaşırsınızsa, bugünkü gün yanaşırlarsa, 100 manatın dalınca qaçırlarsa, səhərsi gün biz hamımız bilirik ki, Olimpiya çempionlarına bizim cənab prezident 100 neçə minlərlə mükafatlar verir. Bizim Olimpiya komitəsi dövlət tərəfindən evlər verilir, maşınlar verilir. Yəni siz bugünkü gündə mən gənclərə, yeniyetmələrə, valideynlərə də üstüb deyirəm ki, bugünkü gündə idman ən azından uşağı, evladımız sağlam olub havada böyüməsi. Amma bugünkü gündə elə bir gənclər olur ki, perspektiv gəncdir. 13-14 yaşında amma bunun perspektivi var. Valideynlər əgər qaçırlarsa bu klubdan o klubu aparmağa 100 manata görə, o uşaq böyük inkişaf əldə etməyi çətin olacaq. Fərhadın təbii ki, idmanına gəldikdə, Fərhad Azərbaycan boksunu öz adını qızıl hərflərdən yazmış idmançıdır. Çünki Azərbaycanın ilk və yeganə dünya çempionu kimi tarixdədir ki, bu adam gənclər arasında dünya çempionu olub, Budapeştdə və dünyanın ən texnikalı boksçusu seçilib 2000-ci ilin və xoş təsadüf ki, həmən ildə Fərhaddan biz hər ikimiz ilkə imza atdıq. Mən olimpiya medalçısı oldum və 2 ay sonra Fərhad dünya çempionu oldu. Sonradan o fikirləşdiyin məqsədlərin olub çatmışsan, yəni çox böyük, məsələn, olimpiyada fikirləşmişsən, tutalım 2008-ci ilə qayıtmışsan o ümidlən, məsələn, o da alınmadı, ikinci dəfə də haqsızlıq oldu, məsələn. Mən ondan sonra Amerika Birləşmiş Ştatlarında da artıq həvəskar boksu bitirib peşəkar boksu keçmək istəmişəm. Yəni fikir olub. Orada fikir də olub, artıq həvəskarla fərqli olaraq peşəkar fərqli olub. Bəlkəm Qalovkinlə bir yerdə. Bəlkəm də. Amma o məqamlar elə idi ki, artıq atam mənə bir söz dedi ki, gəl, oca ailə qurmaq devri gəlib çatır, yaş gəlib çatırdı. Bu məqamlarda atam mənə qoymadı, xaricdə qalın. Sən ölkəyə lazımlı evladsan, sən bizim evladımızsan, birinci ailəmizə lazımsan. Təbii ki, ölkəmiz üçün xidmət eləmişsən və bugündən sonra yenə də xidmət eləməlisən ömrünün axırına kimi. Yəni o məqamlarda həmişə mənə söhbət edərdi və mənə heç bir ölkədə qalmağa qoymurdu.
Yəni ən ağırına gətirib çıxardırdı. Bugünkü gün gəlməyimə də ölkəmdə yəni çox şadam. Əlbəttə ki bu dövrlər, bu gənc məqamlar, fikirlər başqa, düşüncə başqa. Bugünkü gündə ölkəmdə yaşayıram. 3 evladım var. Anlaşılır. Və necə özüm istəyirəm ki evladlarım da xidmət eləsinlər və borcdardı xidmət eləsinlər ölkəmizə. Xeyirli evlad olsunlar. Eyni zamanda həm gözəl ailə başçısıdır, dövlət tərəfindən işlə təmin olunub. Bildiyiniz kimi nəticələrinə uyğun olaraq dövlət başçımız Milli Olimpiya Komitəsinin prezidenti Fərhad Acalovu evlə də təmin edibdir. Hər sahədə olduğu kimi hər tərəfli inkişaf yolunu keçmişdir. Ən əsası da odur ki, biz Fərhadla biz bu günlərim çox belə deyək, möhkəm bir dostluğumuz var. Yəni ki, dostluqda da həmin o xasiyyəti biruzə verir. Yəni tam arxayın ola bilərsən, tam etibar eləyə bilərsən. Hər bir məsələyə məsuliyyətlə yanaşır. Bildiyiniz kimi federasiyada da vitse prezident gedir Fərhad müəllim bu günləri. Yəni bu artıq o xasiyyət formalaşıb, bir gözəl bir şəxsiyyət də yeri gələndə bir dostumuz da bilirik ki, Fərhadın bir dostumuz da var. Fərhad Acalov mənim uşaqlıq dostumdur. Bir yerdə məşq eləmişik 12-13 yaşımızdan. Bir yerdə məşq eləmizə baxmayaraq biz özümüzə heç vaxt bir-birimizə rəqib bilməmişik. Bir çəkidə döyüşmüşük. Fərhadla uşaqlıq dostluğumuz olduğuna baxmayaraq biz yəni bir-birimizə bir çəkidə döyüşdüyümüzə görə bir-birimizə rəqib saymamışıq. Həmişə yoldaşlıq eləmişik. Mən Fərhadın bir dostu kimi fəxr edirəm ki, Fərhadın bugünkü gündə də bizim gənclərə çox böyük bir dəstək dəyir. Fərhad, sənə bu işlərində müvəqqətlər arzulayıram. İşlərində uğurlar arzulayıram. Bundan sonra səni bundan da çox zirvələrdə görmək istəyirəm. Dünya çempionu olmamışdan qabaq, aydın məsələ biz oxuyuruq məktəbdə. Bu olur da, nəsə qüsurluqluq elədin, nəsə dərs oxumadın. Çünki belə idman sektorunda olan insanlar, mən də məktəbdə olanda idmanla çox aktiv idim. Demək olar ki, bütün işlərimi yəni idman sağ olsun, həmişə mənə kömək edirdilər. Yəni hər pozisiyada, palajinin, yəni hər mövqedə idmanın böyük bir dəstəyi var idi mənə. Çünki aktiv olan insan istərsə məktəbdə hörmət edirlər idmana görə, müəllimlər. Çox olurdu ki, dərslərdə də idmana görə mənim qiymətlərim yazılırdı. Nəsə belə bu 100% bilirəm ki, bu səndə də olub. Çünki idmançılar əksəriyyəti çalışırlar idmana daha çox vaxtın ayrılırlar. Fikirlərində də istərsəmiz idmanın özü olur. Elə olurdu, məsələn, mən rastlaşdığım bir şeydir ki, məsələn, bir məsələdir ki, o vaxt elə dünya çempionu olmamışdan qabaq müəllimlər var idi hansı ki, sənə düz gəlmirdilər, yəni o şeydə, o momentdə də məsələn. Sonra da dünya çempionu olandan sonra bu mövqe dəyişilir. Yəni mənim məqsədim vardı o söhbətdə ki, danış nəyə görə deyəcəm mən onu. Dünya çempionu olmamışdan qabaq mən 2 dəfə Avropa finalçısı olmuşam. 97-98-ci illərdə. Aha. Yeniliklər arasında məktəb dövründə. Artıq təbii ki, məni məktəbin fəxri kimi, Avropa mükafatçısı kimi, iki qat Avropa mükafatçısı kimi müəllimlər hamısı hörmətlə yanaşırdı. Təbii ki, idmana böyük həvəsim var idi. Dərslərimi də oxuyurdum, mən dərslərimi çox oxuyurdum. Amma təbii ki, artıq peşəkar idmançı olduqca vaxt çatdıra bilmirdim ki, həm də əyalatçı olasam. Çox çətin olur. Son siniflərdə qiymətlərə, məsələn, 5-dən düşürdükcə, 4-dən düşürdükcə müəllimlər hörmət edirdilər. Elə müəllimlər vardır ki, deyərdim paxalıqdan mı deyim, nədən mi deyim, güzəşdə getmək istəmirdilər. Artıq məktəb rəhbəri ilə deyirdi ki, bizim fəxrimizdir. Hörmət olunub. Yəni, biz də həmişə çalışmışıq ki, o hörməti saxlayaq. Yəni, istifadə eləməyik ki, biz idmançı, mən dünya çempionum ki, çempionu kimi o deməkdir ki, mən hər yeri dağıtmalıyam. Yəni, qayı hörmət edir, qayını da şeyləyir. Yox, olmaz, olmaz. Yəni, idmançı... Hörmət hörmətə bağlıdır. Nə qədər qalxdınsa, o qədər də hörməti saxlamaz. Hörmət isə hörmət hörmətə bağlıdır. Və bu səbəbdən hesab edirəm ki, Fərhadın döyüşkənliyi, onun əzmi, böyük ehtimal məsələ bu, genetik yaddaşdan gələn bir cəhətdir. Bildiyiniz kimi, hazırda Fərhad Acalov Azərbaycan Peşəkar Boks Federasiyasının birinci vitse-prezidentidir. Onun bu sahədə topladığı təcrübə və idmançını daxilən anlamaq qabiliyyəti hesab edirəm ki, idmana yeni qədəm qoymuş gənclərimiz üçün də böyük töhfə və səmərə verəcəkdir. Zənn edirəm ki, sadalalığın bu xüsusiyyətlər, amillər və cəhətlər bugünkü Fərhad Acalovun obrazını özündə əks etdirir.
salamlayıram. Çox sağ olun ki, dəyərli vaxtınızdan ayırdınız, bizim tədbirimizə təklif buyurdunuz. Bizim fəxrimiz, bizim üçün böyük bir şərəf oldu ki, belə bir veriliş hazırlansın motivator layihəsində. Və bundan sonra da çalışacaq ki, bu tədbirlərin sayını artıraq. Çox sağ olun, gəlcəcə görə söz də verirəm bizim səbəbkara Fərhad Acalova. Mən də dərin minnətdarlığımı bildirirəm sizə, motivator ailəsinə, hər birinizə dərin minnətdarlığımı bildirirəm. Sizə də gələcəkdə uğurlar, sağ olun ki, idmançıları işıqlandırırsınız. Mən də öz tərəfindən sizə motivatorun təsisçi olaraq bir balaca hədiyyəm var. Onu istədim sizə burada təqdim edirəm. Bugünləri ölkəmizdə boks ailəsi ilə birgə, böyük məmnuniyyət hissi ilə, çox böyük zövqlə Fərhad müəllim Acalovun boks karyerasını əks etdirən bu sənədli filmə baxdıq. Bugün bu filmi izləyənlər sırasında müxtəlif sahənin nümayəndələrini gördük, gənc nəsil boksçıları gördük və ümidvarıq ki, onlar belə filmlərdən ilhamlanaraq yeni-yeni nailiyyətlərə əldə edəcək. Çox şadam ki, bugün Fərhad Acalov haqqındakı filmə dəvət aldım, mən də izlədim. Hesab edirəm ki, bu film təkcə idman camiyası üçün yox, eyni zamanda gənclərimiz üçün bir motivasiya rolunu oynayacaq. Təşəkkür edirəm filmdə əziyyət keçən hər kəsə və bütün idmançılara fəaliyyəti boyu uğurlar arz edirəm. Biz doğrudan da Fərhadın belə deyək də, həyatına bir sujet anlıq, bir anlıq baxdıq nələrdən keçdiyinə. Fərhad doğrudan da boks tarixində adın qızıl hərflərlə yazmış idmançımızdır. Sənədli film çox xoşuma gəldi. Həqiqətən sağ olsun motivator komandası belə idmançılarımızı çəkirlər, işıqlandırırlar. Fərhad Acalovun karyerasına baxar, gənclər də yararlanar. Yeni dünya çempionlarımız olar çoxlu inşallah. Siz həqiqətən yaradırsınız. Yəni sizin nəinki tək bu filmdə, ümumiyyətlə bütün indiyə qədər çəkdiyiniz o filmlərdən hər birinin öz özəlliyi var, hər birinin öz gözəlliyi var. Bu həm idmana, eyni zamanda idmandan gedən insanlara böyük bir motivasiyadır. Yəni bu daha da bizləri vadar edir ki, daha da yaxşı çalışaq, daha da Azərbaycan idmanı adına daha yüksək nailiyyətlər əldə edək. Sizə də bir daha təşəkkürümü bildirirəm ki, bu cür layihəni həyata keçirdiniz. Motivasiya aldım. Gənclərimiz üçün çox maraqlı olar məncə. Yəni baxsalar onlar da mənim fikrimcə maraqlı olacaq onlar üçün. Rüfət bəy, yəni bu işlərdə qabağa gedir, uğurlar qazanır, bir çox insanları sevindirir, bir-birlərini tanıtdırır. Bol-bol uğurlar hər birinizə, hər bir komandanıza, bütün idmançılara, var olsun Azərbaycan idmançıları. Bizim fəxrimizdir, biz onlarla fəxri duyuruq. Bu filmin ərsəyə gəlməyində rolu olan insanlara, zəhmət çəkən insanlara, hər birinə ayrı-ayrılıqda dərin minnətdarlığımı bildirirəm. Təbii ki, motivator kanalının təsisçisi yanımdadır. Ona ayrı minnətdarlığım var. Çox sağ olsun ki, nəinki məni, ümumiyyətlə, bizim idmançıları, Azərbaycan idmanında xidməti olan idmançıları bugünkü gündə işıqlandırır. Dərin minnətdarlığımı bildirirəm və gələcək sizə uğurlar arzulayıram. Çox sağ olun, minnətdaram. Amir müəllimə təşəkkür bildiririk. Fark Sinema rəhbərinin rəhbərliyinə, ümumiyyətlə şəbəkəsinə. İkinci tədbirimizdir ki, burada təşkil olunur və uğurlu da keçir. Çox sağ ol. Sənə də bildirirəm ki, həqiqətən ki, çox sağ ol. Nəyə görə bildirirəm? Var sanki. Yəni biz nümunə olaraq sənin kimi gözəl insanları, idmançıları göstəririk və bizim dövlətimizin gələcəyi idmançıları da sənə baxıb həvəslənib idmanını eləyirlər. Ona görə təşəkkürlər hamınıza. İnşallah ki uğurlarımız davam eləsin. Əsas da canımız sağ olsun. Qarşıdan gələn yeni il münasibətilə hər birinizi təbrik edirəm. Bütün motivator kanalının işçilərindən, şəxsi heyətindən tutmuş dostlara və kanalda çəkilən insanlara hər birini qarşıdan gələn yeni münasibətilə təbrik edirəm. Gələn ildə hər birinizə uğurlar arzulayıram. Elə yaxşı qeyd elədin. Bizim demək olar ki, son ilin verilişi olacaq. Ona görə qarşıda gələn yeni il münasibəti ilə mən də hamını təbrik edirəm. Fuad səni təbrik edirəm, ailəvi bütün Azərbaycanı təbrik edirəm. Həm də ki, həmrəlik günümüz gəlir.
Yəni həmrəli nə deməkdir? O birlik olan birliyimizdir. Bütün dünya Azərbaycanlılarını təbrik edirəm. İnşallah ki 2022-ci il hamımız üçün həm idmanda, həm işdə, həm biznesdə, həm sağlamlıqda, həm də ki bu korona bəlası ilə də inşallah ki arzu edək ki axırıncı ilimiz olsun ki bundan sonra da normal qaydada insanlar nəfəs ala bilsinlər. İnşallah bu qarşıda gələn dünya Azərbaycanlı həmrəli günü bizim də bugünkü gün həmrəy olmağımızı göstərir. İnşallah ki gələcəkdə də hər birimiz necə həmrəy var o həmişə də həmrəy olaq və güclü olaq. Birimizə həmişə dəstək olaq. İnşallah. Yeni iliniz mübarək olsun. İnşallah ki 2022-ci ildə təzə verilişlərlə, təzə motivasyon idman verilişləri ilə, yəni biznes verilişləri ilə qarşınızda olacağıq. İnşallah ki görüşərik. Paksima rəhbərliyinə şəxsən Amir müəllimə təşəkkürümüzü bildiririk və Arif bəyə, Arif Zeynalova, Azad Tüningin rəhbərinə təşəkkürümüzü bildiririk ki, bu işdə, bu məsələdə bizə dəstək olun. Təşəkkürlər, çox sağ olun. Sağ olun, sağ olun, sağ olun, sağ olun. Fərhad, çox sağ ol, qardaş. Siz sağ olun. Yəni ki, vaxt ayırdın bizə və bizim izləyicilərə, yəni ki, bu həqiqətən çox faydalı bir veriliş olacaq. Yəni, və əsas odur ki, bu verilişə baxıb bir nəfər həvəslənsə, hansı bir nəticə versə, yaxud da gəlsə ki, yəni ata, ayana, mən boksa gedirəm, yəni, ya hansı bir başqa idmana gedirəm, yəni ümumiyyətlə də fərq etməz. Hər hansı idman növünə başlamaq üçün müraciət edə bilərlər hamısı tamaşaçılar. Təhsil Respublika İdman Mərkəzinin 1 nömrəli məktəbinə. Peşəkar boks federasiyası ilə bağlı, ümumiyyətlə hər bir idmanla bağlı həmişə biz gənclərimizə dəstək oluruq, yönəldirik və kömək edirik. Və bugünkü gündə bu verilişi çəkən heyət və motivator kanalı hamı abunə olmağına çağırıram və motivator kanalına baxandan sonra motivasiya almayan insan inanmıram ki olsun. Yəni uşaqlar, heyət elə gözəl bir verilişlər hazırlayır. Mən özüm artıq baxaraq motivasiya almışam və yenidən idmana qayıtmaq istəyirəm. Sağ ol. Çox sağ ol.